Baş nazir sosial ödənişlərin müəyyənləşməsi, verilməsi, eyni vaxtda dayandırılması ilə bağlı qərar imzalayıb. Belə ki, həmin qərarla sosial ödənişlərlə bağlı yeni qaydalar müəyyənləşib. Etibataz məlumat verir ki, bunu Milli Məclisin 6 çağırış deputatı Vüqar Bayramov vurğulayıb. Onun sözlərinə görə yeni qaydalar praktikdir. Əksər sosial ödənişlər praktik olaraq müəyyənləşəcək və sosial ödənişlərin bir qismi müəyyən olunduqdan sonra 13 gün ərzində müəyyənləşəcək. Bir sıra sosial ödənişlər 5-3 gün ərzində müəyyənləşərək vətəndaşa ödəniş həyata keçiriləcək və nəticədə yeni qaydalar imkan verəcək ki, sosial ödənişlərin əl çatanlığını təmin etmək mümkün olsun. Eyni vaxtda işğaldan azad edilmiş ərazilərimizdə çalışan vətəndaşlarımız üçün nəzərdə tutulan ödənişlər yalnız proaktiv, yəni elektron formada həyata keçiriləcək. Sosial ödənişlər yalnız plastik kartlara ödəniləcək. Burada məqsəd şəffaflığın gözlənilməsi və prosedurların azaldılmasıdır. Sosial ödənişlərin verilməsi qaydaları da müəyyənləşib. Qaydalarla yanaşı, eyni vaxtda dayandırılması qaydaları da müəyyənləşib. Belə ki, bir sıralarda sosial ödənişlərin dayandırılması həyata keçirilir. Məsələn, ömürlük dövlət qulluqçusu təqaüd alırsa və yeni dövlət qulluğuna işə qəbul edilmiş halda təqaüd dayandırılır. Eyni vaxtda, əgər tələbə təqaüd alırsa, universitetdən xaric edilirsə, o an praktiki olaraq təqaüdün dayandırılması həyata keçirilir. Bütövlükdə bu təqaüdlə, eləcə də başqa ödənişlər qanunla müəyyənləşdirilmiş qaydalara uyğun olaraq təqdim edilir və dayandırılır. Qaydalar sosial ödənişlərin məbləğlərini müəyyənləşdirmir. Belə ki, sosial ödənişlərin məbləğləri cənab prezident tərəfindən imzalanmış sərəncamla və ya qanunla müəyyənləşib. Biz artıq son illər bu istiqamətdə qərarların verilməsini müşahidə etmişik ki, praktiki olaraq son illər həyata keçirilən və 4 sosial paketə əlavə olaraq 7 milyard manata yaxın vəsait xərclənir. Bu isə ondan xəbəri verir ki, növbəti dövrlər üçün də sosial paketin dərinləşməsi prioritet olaraq qalmalıdır.